Laçında Azərbaycan ordusunun iki əskəri itkin düşüb. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Bildirilib ki, Laçın rayonu ərazisində yerləşən bir döyüş mövqeyindən digərinə hərəkət edən Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçuları əskər Məmmədov Fərid Əjdəroğlu və əskər Abdullayev Firdovsi Maysoğlu hava şəraitinin qəfil dəyişməsi və çoğun səbəbindən istiqaməti itirərək azıblar. Hərbi qulluqçularımızın tapılması məqsədilə yüksək dağlıq və çətin relyefli ərazidə hava şəraitinin əlverişsiz olmasına baxmayaraq dərhal axtarış tədbirlərinə başlanılıb. Axtarış xilasetmə tədbirlərinin nəticələri barədə əlavə məlumat veriləcək.